Sevili və Sevinç Səfərova bacıları televiziyada çalışarkən aldıqları maaşı açıqlayıblar. Publika az xəbər verir ki, xəbərin var verilişində qonaq olan əkizlər ən az maaşı Xəzər telekanalında çalışarkən aldıqlarını deyiblər. Stat: Adama 400 manat maaş alırdıq. Ödənişli gələn qonaqlardan, sponsorlardan da pul ödəmirdilər. Öz gətirdiyimiz sponsorlardan da faiz ödəmirdilər. ATV-də isə adama 3000 manat maaş alırdıq deyə əkizlər qeyd ediblər. Videomuzu beğendinizsə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın.